O vaxtı şalvarı birinci böyük qardaş alardı, istifadə edərdi, sonra balaca qardaş geyinərdi. Sağ ol. Köynəyi böyük qardaş alardı, istifadə edərdi, sonra balaca qardaş geyinərdi. Sağ ol. Ayaqqabını böyük qardaş alardı, istifadə edərdi, sonra verərdi balaca qardaş. Sağ ol. Arvadı birinci böyük qardaş alardı. Ay kişi, ay kişi, sən nə deməksin, sən ağzının danışığın verilmiş deyə, bu qədər adam baxır bizə, ayıb olsun. Mən nə ağzının danışığın bilə danışım. Xanlar böyük verilmiş. Qardaş birinci alırdı, sonra balaca qardaş alırdı da. Nə olub? Nə olub? Yəkə kişi sənə danışır. Bunu burada kim ekspert, kim 30 lirib, bunun özünə ekspert lazımdır, ayıb olsun, danışığını bilirsin. Xanlar bəyə yenə söz atıldı, yenə xanlar bəyə söz atıldı. Bir dəqiqə, o bir dənə üzr istəyirəm sizdən. Bəli. Mən deyirəm, o xanımdır, dayanmadan elə yağdırır. Mən də deməsəm, yəni ürəyim partiyada, yəni o deyir, danışanın qabağına çıxmasın, sonra deyəcək, evdə işim yox. Onun üçün nə? Ayıbdır, özümə hörmət elə. Sən mənim qabağıma çıxıb neyinəyəcəksən? Cavab ver görüm də, bax, neyinəyəcəksən? Bu qədər cəmaat baxır bizə, mənim qabağımda neyinəyəcəksən? Bir, mənim şalvarım hanım idi, onu danışaq da. Yəkə kişidir, tamra, ayıbdır, ayıbdır. Ona gəlmişsin, ay qarma xanım, art olmasın, çox oturamıram, ey muncuq qoymur. Tətbasa danışın, elin, qalsın da, bir.